Allahus Samed, Allahın ehtiyacı yoxdur. Möhtac deyil heç nəyə. Bu ad altında, bu hüccətlə Allahın el, özünə vəsf etdiyi el, üz yaxud istiva sifətlərini inkar edirsənsə, eləcə də Allahus Samed, Allah ehtiyatsızdır, möhtac deyil. Bu minvallə Allahın digər sifətlərini də inkar elə də radd elə. Deyək ki, Allah görmür, eşitmir. Bilək ki, sən cəhmiyəsən. Sən cəhmiyəsən, biləy bildir yani. Demə əhl-üsünnəyəm. Cəhmiyə, qardaşım, canını qutarıb. Cəhmiyə deyir ki, Allahın bir ədəd sifəti yoxdur. Allah sifətsizdir. Niyə belə deyib? Çünki desək Allahın sifəti var, ehtiyaclıdır o sifətə. Allahın bu sifətinin, sifətinin olmasına nə ehtiyacı var ki? Ehtiyacı yoxdur. Deməli, bunlar canlarını qutarıblar. Allah ehtiyacsızdır. Allahın heç bir sifəti yoxdur. Amma sən belə eləmirsən axı. Sən don geyndirmirsən. Hə? Sən nə Cəhmiyyə kimi, Cəhmiyyəsən, nə də Əhlüsünnə. Qardaşım, Allah ehtiyacsızdır. Üzə ehtiyacı yoxdur ələ ehtiyacı yoxdur. Dədin kimi eləcə də Allahın sənin görməsinə, sənin səni eşitməsinə ehtiyacı yoxdur. Dəyən bunu da canıbı qutar bilə kimsən, yəni. Yoxsa ki Allah səni görür, Allah səni eşidir. Niyə görür? Nə ehtiyacı var ki görürsən Allah? Nə ehtiyacı var ki bilirsən, istəyir, deyir. Allahın istəyi var. Allahın istəyinin olmasına nə ehtiyacı var ki? Qardaşım inkar elə də. İncar elə bilək ki Cəhmi səfvanın ə e, davamçılarındansan.